Bugün Toğana'ya gideceğiz inşallah sizlerle. Toğana çok güzel bir piknik alanı, tabiatta iç içe bir yer. Buranın halkı zaten orayı benimsemiş durumda ve pazar günlerini genelde orada geçiriyorlar. Piknik alanı olarak çok gelişmiş bir yer. Her tarafta istirahat merkezleri var, ya ailevi oturabileceğiniz hazır piknik alanlar var. Hemen Gence'den 45 kilometre uzaklıkta güzel bir yer. Onun hemen 7 kilometre yukarısında meşhur Göygöl diye bir gölü var. Azerbaycan'ın en meşhur göllerinden birisidir. Hemen yakınlarında Kepez Dağı var. Yine aynı şekilde yanından hemen Külek Çayı geçiyor. Zaten gideceğimiz istirahat merkezinde de yan taraftan Külek Çay geçtiğini göreceksiniz. Çok güzel bir yer, çok mükemmel bir yer. Size de tavsiye ediyorum gitmenizi, gezmenizi, o tabiatı görmenizi tavsiye ediyorum. We are forever learning, one step at a time. As long as the world is turning, I'll be by your side. We'll keep the fire burning, I'll never see you hurt. You know I can't explain it in a way of words. We both know that you'll understand, and you'll see if you take my hand, and I'll go out of my own way for you. I'll go out of my own way. Evet arkadaşlar, şu an Doğanay'dayız. Doğanay'da bir istirahat merkezinde. Görüyorsunuz yan taraftan şelaleler geçiyor. Külek Çay geçiyor. Evet, çok güzel. Soğuk, şu an 11 derecelik hava sıcaklığı var, 11 derece. Güzel, yani hafta sonunda bu şekilde değerlendiriyoruz. Çok güzel, tabiatı çok güzel. Tam Karadeniz havası. Konuğumuz da var. Evet. Amin Merlem, maşallah. Kendisi yerli arkadaşlarımız da Azerbaycan'da. Evet. Anlatın abi Toğana'yı. Toğana yaxşı yerdir. Bəli. Qəşəng təbiəti var. Gördüyünüz kimi gözəl çay axır. Gözəl Azərbaycan güşələrindən biri Göygöl rayonundayıq.
Gördüyünüz bu dağlar Kiçik Qafqaz dağlarıdır. Yox, işim var sabah işim var. Yəni Kiçik Qafqaz dağlarıdır. Yəni gördüyünüz ağaclıq meşə. Qışda buralar hamısı qar olur. Yəni indi may ayının 21-i gəlsək də yenə də soyuqdur buralar. Yəni bura hardasa yəni qışlaq ərazilərdir. Qabaqda hərbiçilər də var. Ondan biraz yuxarıda 10 kilometr yuxarıda Göygöl, Azərbaycanın ən mənzərəli gölü yerləşir. Göygölü yerləşir. 70-80 kilometrdə bizim Kəlbəcər rayonu, qabaqda Kəlbəcər ermənilər işğal ediblər. Kəlbəcər rayonu yerləşir. Yəni o eyni ilə dağlıq ərazidir, Kiçik Qafqaz dağlarıdır. Yəni mənzərəli, gözəl, görməli ərazilərdir. Gəncəyə görə iklimi? Gəncənin iqlimi Gəncədə yarım səhradır. Gəncədə yəni quru ərazidir. Bura isə quru deyil. Buranın iqlimi soyuqdur, mülayimdir. Yəni burada yağıntı daha çox yağır. Yəni 2 dəfə, 3 dəfə daha artıq yağış yağır Gəncəyə baxın. Gəncə bugün 24 dərəcəydi. Burası 11 dərəcə. Hə, buradan hardasa bir 10, 12, 13 dərəcə Gəncə ilə fərqi var. Yəni buranın temperaturu Gəncənin temperaturundan daha aşağıdır. Evet. Teşekkür ederiz. Evet arkadaşlar, korktuğumuz başımıza geldi. Yağmur yağdı, sel gibi. Bardaktan boşalırcasına şu an yağmur var dışarıda. Ve soğuk 11 derecenin altına düştü. Allah kömeğimiz olsun. We are forever learning, one step at a time. As long as the world is turning, I'll be by your side. We'll keep the fire burning, I'll never see you hurt. You know I can't explain it in a way of words. We both know that you'll understand, and you'll see if you take my hand, and I'll go out of my own way for you. I'll go